Ölkəmizdə intihar sayıları getdikcə artıb. Çoxluqla 15-20 yaş arası gənclərdir. Şəkidə 15 yaşlı məktəbli intihar edib. Son 15 gün ərzində Xırdalanda şübhəli bir şəkildə özünə qəsd edən 15-16 yaşlarındakı qızlardan sonra dünən də 13 yaşlı başqa bir qız özünü olduğumuz 13-cü mərtəbədən yerə atıb. Bakıda 2 yeniyetmə qız intihar edib. Hadisə bu ərazidə Sabunçu rayonu Ramana qəsəbəsində yerləşən arxamda gördüyünüz evdə baş verdi və həmin evdə yaşayan 17 yaşlı gənc özünü asaraq öldürdü. İntihar edən gənclərimizin çoxu imtahan stresi, ailə baskısı və həyata qarşı dözümsüzlük yaşayan övladlarımızdır. Əziz valideynlər, övladınız universitetə qəbul olmaya və ya yaxşı iş sahibi olmaya bilər. Xahiş edirəm onları daha da sıxmayın. Çünki onlar zaten problemi çoxdan dərk edib bacarmaq üçün çalışır vəziyyətdədirlər. Bu səbəblər və xatırlatmalar bir qırağa. Əgər yaşamdan ümidsizsənsə, bu videonu axıra qədər izlə. Çünki sənin üçün buradayam. Bəlkə də mən olmasam hər şey daha yaxşı olardı fikrinə girmisənsə, tamamilə yanılırsan. Yaşamında sənin yerini verəcək heç bir canlı yox. Həyatda bəzən istəklərimiz arzuladığımız şəkildə irəliləməyə bilər. Əsas odur ki, böyük çaba içərisindəsən və əmin ol bir gün bacaracaqsan. Sadəcə doğru plan qurduğuna və disiplinlə davam etdiyinə diqqət et. Bütün bunlara həvəsin yoxdursa, özünü milçək kimi hiss edirsənsə, sadəcə addımla. İndi oturduğun yerdən bir addım olsa belə. Xəyalların və düşüncələrin hamıdan önəmlidir. Bu dünyaya bir dəfə gəlmisən. Əgər ikinci dəfə bura dönəcəyindən əmin deyilsənsə, elə indi gülümsəməyə başla. Çünki itirəcəyin bir saniyən belə yox. Öncəliklə sənə zərər verən vərdişləri həyatından çıxar. Ardından yeni o bilər və daha doğrusu dünyanı kəşf et. İlk addımı atıb dediklərimi etdinsə, müsbət şeylər hiss edəcəksən. Dostum, nəfəs alırsan. Artıq yavaş-yavaş həyat sənin üçün daha əlvan və əlçatandır. Amma içini tökmədən bunlar biraz çətin məsələdir. Xatırladım ki, bu mətnin tamamilə içimdən gəldiyi şəkildə yazmışam. Hər insanın olduğu kimi mənim də çətin zamanlarım olub. Dərs çıxarmaq qızıl dəyərindədir. Mənə dəstək olacaq. Belə bir video yox idi. Onu da deyim ki, bu məsləhətlərimin peşəkar dəstəklə heç bir əlaqəsi yox. Əgər özünü çox pis hiss edirsənsə, bir peşəkardan dəstək almaq yaxşı fikir ola bilər. Alternativ bir fikrim də var. İstəsən anonim bir hesabla bu videonun rəy qismində içini tökə bilərsən. Sənə dəstək olacaq çox dostumuz burdadır. Hətta mən də sənin rəylərini cavablayacağam. Tək istəyim ilk addımı atıb mən həqiqətən yaxşı deyiləm deməyindir. Növbəti addımlar isə arxasıca. Həyat, insan öz ağrısı ilə mübarizə apararaq mənasını tapması üçündür.